Mən ikinci Qarabağ 44 günün vətən müharibəsinin könüllü döyüşçüsü iştirakçısı Qazi Rüstəm Elnur Hasar rayonunun səkiniyəm. Mənim bura gəlmə məqsədim buradan Əllərin Bərpə Mərkəzi həkimlərin fəaliyyətindən şikayətçiyəm. O səbəb də ondan ibarətdir ki, aylardır, illərdir məni incitdilər, məni bura sürürdülər. Mənə bax, gördüyünüz kimi bu qədər sənədlər mənə toplatdırdılar, yığdırdılar, onu gətir, bunu gətir. Artıq məni burada hər kəs tanıyır, bütün izləyicilər tanıyır ki, mən artıq bezdir. Gördüyünüz kimi məktublar, sənədlər hamısı üst-üstə artırıb. Mən də məqsədim sizi bura çağırmağım, mənim bura gəlmə səbəbim də ondan ibarətdir ki, burada baş prokurorun, baş nümayəndəsi, ya rəisi, rəhbəri kimdirsə aşağı düşsün və mənim şikayətimi qəbul etsin və məni dinləsin və mənə bir köməli göstərsinlər. Çünki mən dünən 22 aprel həm də özüm az günüm yəni qeyd edirdim yollaşlarla, yaxınlarla. Mənə SMS gəldi ki, sizin əlliniz imtina oldu. Səbəbdə gəldim Əllərin Bərpə Mərkəzinə. İlk dəfə birinci getdim Əmək Əhali Müdafiə Nazirliyinə, Sosial Nazirliyinə. Dedilər ki, bizlik deyil. Sən get baş vitəkə. Üzümü tutdum, gəldim baş vitəkə. Baş vitəkə gələndən sonra, həkimdən soruşuram ki, həkim, nə məsələdir? Niyə intina olunub? Həkim qayda deyir ki, qərardır. Dedim, kimi qərardır? Görürsünüz ki, vəziyyəti mənə ağırdır. Faktı sənədlərdə var. Müdafiə Nazirliyin, qospitalı, yəni başqadı adiyyatı üzvləri hamısı təsdiq edib ki, bunun vəziyyəti ağırdır. Siz bunu bilə-bilə, faktı mənim dəfələrlə nümayişdə görə-görə, dərdimi bilə-bilə, problemimi bilə-bilə, siz mənə bunu intina verirsiniz. Səbəb nədir? Səbəbini aydınlığı vermədilər. Onunla da bağlı mən dünən, həm ad günü günümdə, həm də dünənki saatda Əllərin Bərpə Mərkəzində hüsar etmişdim. Bak, gördünüz ki, mənim bu əlimdə onların ucbatından əzilib. Xeyr, üzümə qapı bağladılar. Dedim, qapını bağlanma, orada da əməkdaşlar vardı. Qapımı üstümə bağlayanda komissiyaya həkimin yanına girmək istəyirdim, qapını üzümə çıxdılar. Dedim ki, belə niyə hörmətsizlikdir? Orada ki, mən öz əsəblərimə sahib çıxa bilmədim. Başladım qapıya yumruqlamağa. Dedim ki, qapının açığına. Ondan sonra həkimlə orada boğuşduğumda söz söhbət düşdü. Ondan sonra 7-ci Nəsimi rayonu 7-ci polis idarəsinin əməkdaşlarına çağırı. Mənə orada bir adına şikayət edir ki, qazi üstümə hücum edib. Yazıq qazi, nə eləsin? Sən bunun əlliyini bərpa etmirsən. Şəhid ailəsi var da, şəhid anası var, gəlib göz yaşını tökür. Deyir ki, oğlum, oğlumun deyir ki, mənim deyir, oğlumun deyir, əlliyin sənədini intina vermişsiniz. Dövlətin ayırdığı vəsait, şəhidliyi ki, anaya pul verilib, onu kəsmişsiniz. Nə eləsin? Mən şəxsən özümdən, buradan üzüntüdən, Ali Başkomandan, Canan Prezident, İlham Əliyev, son dəfələrlə, axırıncı dəfədə yığıldım artıq boğaza, dəfələrlə səsimi eşidirsiniz, səsimə səs verin, yetər artıq. Sizin bu sağın solunda məmurlara biraz da olsa da vicdan verin. Biraz da olsa vicdan verin, Canan Prezident, biraz da vicdan verin. O erməli dəğaları başından rədd edin. Mən də özümü buradan tuturam baş prokurorluğun qəbul şöbəsinə. Görək orada mənim burada məsələrimə kim riayət edir, kim dinləyir. Ondansa mən biləcəyim ki, çünki mən bəzi nümayəndələrə yaxınlaşdım. Deyir ki, baş prokurorluğa yaxınlaş, orada öz dərdindir. Mən də Əllərin Bərpə Mərkəzini, həkim fəaliyyətlərini, bütün doktorları hamısı məhkəmədə onları ki, ən ağır cinayət açılsın, onları məcəlləsi yazılsın. Qaziləri incitdiyinə qədər böyük cavab versinlər. Sizlərdən buradan izləyicilər, dövlət məmurları, hamınızı eşidin, görün. Görün ki, qazilərimizi, bax biz qaziləri necə incidirlər. Adam var, saxtıdır, saxta qazilər çoxdur, mən bundan razıyam. Amma mən saxta deyirəm, mənim də dokumentimi, sənətim var. Gördüyünüz kimi, harba iştəyat, yəni ki, sənətim var. İnsan var ki, vətəndaş var ki, gəldik qaziyam. Amma heç bunun dokumenti sənədi yoxdur. Dokumentini göstərirəm mən. Bunu mən yalandan saxtakarlıq etmirəm. Vəziyyətimi görə-görə, vəziyyətim ağır olaraq gördüyünü, bax görürsünüz, danışa bilmirəm. Çünki mən əsəblərim ki, pisləşib. Üzlüyü mən tuturam baş prokurorda. Oradan da nümayəndələri qəbul etsin, şikayətlərimə cavab versinlər. Beləncinə, səbəb olar da, çünki dünənki tarixdə, dünənki ad günü günü münasibəti ilə anama dedim ki, anam, mənə cinə intina gəlir. Ana da təzyiq xəstəsi, yataq xəstəsidir. Mənə görə əhvalı pis olmuşdur.
Halı pis olmuşdu. Mən də ağladım, öz gözlərimi, yaşını saxlaya bilmədim.